Qalx, ey lənətlə damğalanan aclar və qullar dünyası, qəzəblə coşar damarda qan, istər azadlıq tabası. Bu şeiri 19 noyabr Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında aksiyada iştirak edən və millətin ac olduğunu şeirlə ifadə edən Ənvər Ağamalzadə Kanal 13-ə müsahibəsində deyib. Təəssüf ki, Azərbaycanın, mən deyim ki, 80% yoxsul vəziyyətindədir. Bu mənim fikrimdir. Şəxsən mənim fikrim. 80% yoxsul vəziyyətindədir. Bu dəqiqə baxın, burada zibil yeşikləri var. Zibil yeşiklərindən çörək yığıb yeyənlər var. Amma hökumət insanların yaxşı yaşadığını bəyan edir. Azərbaycan televiziyaları elə təbliğ edir ki, sanki insanlar dünyanın ən gözəl sosial rifah şəraiti olan ölkədə yaşayırlar. Mən sizə deyim ki, hökumətin dediyi sözlərin 80% yalandır. Yalanla doyuzdururlar bu milləti. Yalanla doyuzdururlar bu milləti. Bu insanların yoxsullaşmasına səbəb kimləri görürsünüz? Kimləri günahkar hesab edirsiniz bu məsələdə? Səbəb başda oturanları. Ancaq və ancaq öz ciblərini doldururlar. Millətin qayğısına qalmırlar. Bəs o vəzifədə oturanlar, o məmurlar, hamısı ondan ötürü oturub ki, orada bu millətə qayğı göstərsinlər, cəmaata qayğı göstərsinlər. Əgər bu cəmaat olmayandan sonra, millət olmayandan sonra o məmur kimə lazımdır, nəyə lazımdır? Kim keçir vəzifəyə, başlayır yeməyə. Yer, doymur da. Nədir buna səbəb? Niyə doymurlar? Bu insan azgözlüyünün səbəbidir, yoxsa yaradılan mühidin səbəbidir? Bu niyə insanlarımız, daha doğrusu məmurlar bu qədər azgözlü edirlər, bəzi məmurlar? Səbəbini mən deyə bilmərəm, səbəbi nədir? Azgözlüyüdür da. Məsələn, şəxsən mən 45 il müəllim işləmişəm, bir uşaqdan bir konfet almamışam ki, bu rüşvət sayılır. Mən də işləmişəm də, 45 il müəllim işləmişəm. Bəli. Amma yəni ki, bunu mən demirəm. Siz özün, mənim şagirdlərim, hamısı, bax, onlardan söhbət eləyə bilərsin. Mən 45 il bir uşaqdan bir dənə konfet almamışam. Ki, rüşvət sayılır. Amma indi belədir də, pula hərisdikdir. Bugün müəllim kimi pensiyanız nə qədərdən verməlim? Sizi qani edirmi bugünkü bahalaşma ilə, bugünkü qiymətlərlə? 333 manat təqaüd alıram, 333 manat. 80 manatda müharibə veteranı kimi, yəni mən də qaziyəm. Birinci Qarabağ müharibəsində iştirak etmişsiniz? Birinci Qarabağ müharibəsinin iştirakçısıyam. Özü də baş leytenant rütbəsi ilə rota komandiri vəzifəsində çalışmışam. 2 il yarım. 2 dəfə yaralanmışam. Amma şükür Allaha, yenə də məni qani edir. Elə hamı mənim kimi dolansa bəsdir. Heç demək. Amma mən öz dərdimi danışmıram. Sizə qurban olun. Mən millətin dərdini. Millət acınacaqlı vəziyyətdədir. Hamısı da millət adından danışır. Əmvər müəllim, yəqin ki, ölkə mediasının mətbuatı izləyirsiniz. Bugün ölkədə mediada yayılan məlumatlara görə hər gün hansısa məmur, tibb işçisi, müəllimin həbs olunduğu və yaxud onların barəsində cinayət işi açılması ilə bağlı məlumatlar yayılır. Ancaq hökumət də korrupsiyaya, rüşvətə qarşı mübarizə aparıldığını qeyd edir. Bugün aparılan bu mübarizə sizcə yetəri qədərdir mi? Deyir, yetərincə deyil. Biz müstəqil respublikaya gərək elə olsun ki, tamamilə şəffaflıq olsun, tamamilə məmurlar insanları qəbul eləmirlər, dərdlərini dinləmirlər. Ancaq və ancaq rüşvətlə. Rüşvət, uğurlu, korrupsiya baş alıb gedir. Bunu hamımız bilirik. O korrupsiyaya qarşı mübarizə məsələsi də elə belə gözdən pərdə açmaq, cəmaat arlatmaqdır. Bu da cəmaat arlatmaqdır. Aldadırıq. Nə qədər aldada biləcəklər bu insanlar? Bu mümkündürmü sona qədər aldatmaqla davam edələr? Xeyr, başınıza dönün. Bunun axırı olmalıdır.
Bilirsiniz o internasyonal var, dedirdi kalk ey lənətlə damğalanan aclar və qullar dünyası, qəzətlə coşar damarda qan, istər azadlıq tabası. Əzəl axır insanların qanında coşqunluq əmələ gəlməlidir. Heç vaxtı axıra qədər olmayıbdır. Hər bir imperiyanın, hər bir zülmün axırı azadlıqdır. İnşallah.